Salam əleyküm, hörmətli və dəyərli izləyicilər. Bu günləri Şirvan şəhərində idim və gəzdiyim müddət bu Şirvan şəhərində parkda çəkilişlər çəkirdim. Belə gülləri və bitkiləri çəkirdim və gördüm dayı gəlişdir və dayının gördüyü işi və iş yoldaşlarının gördüyü işlərlə maraqlandım. Həqiqətən də sağ olsun bu kişilər əziyyət çəkir, zəhmət çəkir və burada özümü tuturam Şirvan İcra Hakimiyyətinə və Şirvan Şəhəri Yaşıllaşma İdarəsinə şəxsən bir vətəndaş olaraq öz təşəkkürüm və minnətdarlığımı bildirirəm. Sağ olun, təşəkkür edirəm. Şirvan şəhərində. Şirvan şəhərində. Və harada işləyirsiniz? Dostun işçisiyəm. Dostun işçisi. İctimai haqqı ödənilən işlərdə işləyirsiniz. Bəli. İşlədiyiniz ərazi haradır? Ərazim o kəllə. O kəllədən? Bu kəlləcə mən baxıram. Daha indi belə danışaq. Mən burada çəkilişlər elərdim. Siz də mənə müraciət edəcək ki, bizi də çəkilir. Siz burada dostun işçisi olaraq Yaşıllaşma İdarəsinin nəzdində işləyirsiniz. Bəli. Bu parkda olan bitkilərin və güllərin aqrotexniki qulluğu ilə məşğulsunuz. Bəli, o ilə məşğulam. Buyurun, işlədiyiniz idarə haqqında və Şirvan Şəhər İcra Hakimiyyəti və yaxud da sizə nəzarət edən idarə və təşkilat. Bəli, edirlər, çox razı yox. Amma çox ilqar məlumdan, çox razıyam, sürürüm, baxıram, əraziyə, güç, yəkil açmadı, saxlayıram bunu. Ağalar məlumdan sağ olsun ki, mən buranı iki zəhmətsizim, amma Dəngədən yavaş-yavaş qabağa, çəkəcək. Sağ olsun, yaxşı kimdir mən bu, sağ olsun, gəlir baxdımda. Gəl mikrofonu verək, o da bir kəlmə də. Salam, 5 ildir yaşıllaşdırmada işləyirəm. Siz də dostun işçisiniz, yox? Xeyr, mən daim işçiyəm. İştatın işçisiniz? Bəli, iştatın işçisiniz. İşlədiyiniz əraziden yay fəslindən əvvələr yaşıllıq işi aparırsınız, aqrotexnik işlərlə məşğulsunuz. Belə işinizdən, rəhbər şəxslərdən razısınız mı? Bəli, bəli, razıyıq. Müdürlüyətdən də, icra hakimiyyətindən hamısından razıyıq. Sağ ol. Sağ ol. Öz təsiratlarını bölüş bizimlə. Bəlkəyə sağ olsun, ağam mənim kömək eləyib bizə, müdürümüz. Buraya yaşın qalan. Sözlə danışsam, bağışdırırsınız. Bunlar nə gülədir, nə bitkisi? Bunlar bizəm böyük ağacın açır belə qəşəyin, yarpaq açır. Yaxşı yarpaq açır. Bunlar qızı gülləri. Suun hesabına qalır bura. Sağ olsun, ağalar mənim ki, kömək eləyib bizə. Yaşıllaşmağa müdürə sizdə ağalar mənim. Bəli, ağalar mənim. Bu əraziyə mən baxıram, bu əraziyə. Sağ olsun, icra başçısından razı olsun. Yoxlayır bizi, gecələr gəlir, bur keçir buradan, görürük, susuruyoruz, iş görürük. Razı yox onlar, razı yox. Çox yaxşı adamdır.